Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Sosial şəbəkələrdə erməni silahlılarının Laçın dəhlizi vasitəsilə Qarabağdan çıxması barədə video məlumat yayılıb. Videonu təqdim edirik. Tankları da adı hamısı, bir nəfər kimi. Böyə arxası da gəlir. Tankəndi mal boşaldırlar, bax belə. Tankları da adı hamısı, bir nəfər kimi. Böyə arxası da gəlir. Tankəndi mal boşaldırlar, bax belə. Tankları da adı hamısı, bir nəfər kimi. Böyə arxası da gəlir. Tankəndi mal boşaldırlar, bax belə. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 verilən məlumata görə havanın temperaturu gecə 10-13, gündüz 18-23, Bakıda gecə 11-13, gündüz 20-22 dərəcə isti olacaq. Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək.